Qabaq da maniyə olsa aşarıq dəf edərik Qarabağ cənnətimizdir, ora dərhal gedərik Ölümdən qorxumuz yoxdur, öləriksə ölərik Şəhidli zirvəsinə layiq olsa yüksələrik Qabaq da maniyə olsa aşarıq dəf edərik Qarabağ cənnətimizdir, ora dərhal gedərik Ölümdən qorxumuz yoxdur, öləriksə ölərik Şəhidli zirvəsinə layiq olsa yüksələrik Ölümdən qorxumuz yoxdur, öləriksə ölərik Şəhidli zirvəsinə layiq olsa yüksələrik Hər kəs bir fikirdə, bir maraqdadır Vətən işğaldadır, dar ayaqdadır Amma zəfər dolu gün qabaqdadır Cənnətə gedən yol Qarabağdadır Hər kəs bir fikirdə, bir maraqdadır Vətən işğaldadır, dar ayaqdadır Amma zəfər dolu gün qabaqdadır Cənnətə gedən yol Qarabağdadır Cənnətə gedən yol Qarabağdadır Allah, Muhammed, ya Ali İrəli, Allah, Muhammed, ya Ali İrəli, qardaş, irəli İrəli, qardaş, irəli İrəli, qardaş, irəli Allah, Muhammed, ya Ali İrəli, qardaş, irəli Çatdırmaq istəyirəm ki, narahat olmasınlar Heç bir narahatçılığa əsas yoxdur Güclü ordumuz var Düşməni daim susturmağa qadir olan bir ordumuz var Yəni, heç bir narahatçılığa ehtiyac yoxdur Əziz generalımızın ruhu hər an şad olsun Bütün əskərlərimiz mübariz polad olsun Şəhidlərin mübarək qanları imdad olsun Allah torpaqları qoy, yurdumuz azad olsun Əziz generalımızın ruhu hər an şad olsun Bütün əskərlərimiz mübariz polad olsun Şəhidlərin mübarək qanları imdad olsun Allah torpaqları qoy, yurdumuz azad olsun Şəhidlərin mübarək qanları imdad olsun Allah torpaqları qoy, yurdumuz azad olsun Hər kəs bir fikirdə, bir maraqdadır Vətən işğaldadır Dar ayaqdadır Ax, amma zəfər dolu gün qabaqdadır Cənnətə gedən yol Qarabağdadır Hər kəs bir fikirdə, bir maraqdadır Vətən işğaldadır, dar ayaqdadır Amma zəfər dolu gün qabaqdadır Cənnətə gedən yol Allah, Muhammed, ya Ali İrəli, qardaş, irəli İrəli, qardaş, irəli İrəli, qardaş, irəli Allah, Muhammed, ya Ali İrəli, qardaş, irəli